Seni mən cümlələrə sığdıra bilməzkən henüz. Necə tərif edeyim Nəzmidə, ey mavi dəniz. O günəş gözlərini görmək üçün hər gecəmiz bütün ulduzları saymaqda keçib. Ruh-i rəvan səni təriflərə sığmaz yaradıb üçün yaradan. Əfsus hər gün anıram mən adını kök sötürüb. Qorxuram anlayasan eşqimi seyrində görüb. Neçin Allah aramızdan qocaman dağlar örüb. Nə üçün müşkül edib mümkün ey sevgili can. Bu hasarlar, uca dağlar bizi tapmış aradan. Bu səbəbdən uzağam, olduğun hər yerdən uzaq. Bu səbəbdən sanıram eşqimi ən ümidə ısınmaq. Sanıram mən səninlə bir ömür arzulamaq. Günahın ən böyüyü ilhamı hissindən alan. Sevirəm mən səni, əfsus sevirəm, nuri can. Sevirəm mən səni, əfsus sevirəm, nuri can.